Sizə %100 işə yarayacaq bir texnika verəcəm. Texnikanın adı şükür texnikasıdır. Hər gün sahib olduğunuz hər şeyə düzənli şəkildə şükr etsəz, daha sonra isə sahib olmaq istədiyiniz şeylərə sanki sahibmişsiniz kimi, yəni mış kimi etsəz, sahibmişsiniz kimi şükr etsəz, o zaman bəlli bir zaman sonra əgər bunu həqiqətən, içdən, düzənli şəkildə etsəz, həyatınızdakı dəyişiklikləri özünüz görəcəksiniz. Amma ilk öncə sahib olduqlarınıza, əlim var, sağlam bir əlim var, şükür edirəm. Görən gözüm var, şükür edirəm. Gözəl ailəm var, şükür edirəm. Sevdiklərimin varlığına şükür edirəm. Qarnım doyur, şükür edirəm. Yəni ilk öncə sahib olduqlarınıza şükür edib və bunu içdən edib, daha sonra sahib olmaq istədiklərinizə sahibmişsiniz kimi şükür etsəz, düzənli bir şəkildə içdən etdiyiniz zaman bəlli bir zaman sonra həyatınızda kiçik-kiçik dəyişikliklər baş verməyə başlayacaq.